Keçen aksiyamızda 118-119. Kvartalda biz açıq mikrofon keçirdik. Orada vətəndaşların qazla bağlı olan problemlərini dinlədik və hal-hazırda artıq orada borular tökülüb, qaz çəkiliş işləri başlanılıbdır. İndi biz gəlmişik bu günlərin 120-121. Kvartala sizin qazla bağlı olan nə problemləriniz var, nə istəkləriniz, tələbləriniz var, onları dinləməyə. Bunu Zaqatala Regional Qaz İstismar İdarəsinin rəisi aksiya zamanı çıxışında bildirib. Daha sonra sakinlər müraciətlərini ünvanlayıblar. 120 və 121. Kvartalların sakinləri də tezliklə mavi yanacaqla təmin olunmaqlarını xahiş ediblər. 120. Kvartal, Murad Mirzəyev küçəsi, ev 9. Biz uzun illərdir ki, bu ərazidə yaşayırıq. Orada hardasa bir yalanması, bir 300-dən yuxarı aktiv ev var. Cəmaat qazdan əziyyət çəkir. Xahiş edirik 120-121. Kvartalların qazlaşması haqqında bizə köməklik göstərəsiz, lazım köməklik göstərin. Mən də 120-ci kvartalın sakini olaraq xahiş edirəm ki, sizdən bizim qazımızı çəkəriz, çünki yəni qazsız alınmır. Aksiya həmçinin Şəkinin kəndlərindən də sakinlər qatılıb. Boldərə icra nümayəndəliyin Qaratorpaq kəndindən gəlmişik. Mən özüm məktəbdə işləyirəm. Bizdə ümumiyyətlə qaz yoxdur. Yəni, ümumiyyətlə, bizdə qaz təchizatı yoxdur. Biz Bolludərə Qara Torpaq sakinləri olaraq yenə də gəlmişik. Demək, çox sağ olun, minnətdaram. Məsələ budur ki, Fəxrəddin müəllim az əvvəl dediyi kimi, bizdə qışda çox çətinlik olur, isinməyə bir şey tapa bilmirik. Ağac kəsirik ya da ki, məcbur olub, həyətdəki ağaçları kəsirik. Zaqatala Regional Qaz İstismar İdarəsinin rəsmiləri səslənən bütün müraciətləri qeydiyyata alıblar.